Salam dostlar, mən Bakır kanalıma xoş gəldiniz. Bugünkü videoda sizlərlə birlikdə kompüterin ekranı tərs dönmüşsə bunu necə düzəltmək olur onu göstərəcəm. İlk öncə mouse'un sağ düyməsinə basırıq. Buradan isə qrafiklər sözü var, ora gəlirik. Sonra buradan axırdan ikinci sözə gəlirik. Gördüyünüz kimi burada dərəcələr var. Mouse'la belə etmək birazcık çətin olsa da məcbur etməliyik. Burada dərəcələr var. 90 dərəcə, 180 dərəcə, 270 dərəcə. Kompüterin düz formada olmaq istəyirsinizsə, əsas formada. Birincini seçirsiniz. Gördüyünüz kimi yenidən kompüter düz formadadır. Yenidən həmin formaya salmaq istəyirsinizsə, yenə də buradan dərəcələri seçirsiniz. 90 dərəcə, 180 dərəcə, 270 dərəcə. Dostlar, bir videonun daha sonuna gəldik. Əgər videoların daha çox gəlməsini istəyirsinizsə kanalıma abunə olub videoyu bəyənməyi unutmayın.